Peşəkar aşbaz olmaq üçün məncə peşəkarlarla çalışmaq öz yerində. Amma bu peşə təhsili də çox önəmlidir. Çünki bilirik ki, müxtəlif ixtisas sahibləri var ki, bu ixtisas sahibləri də öz işini təkmilləşdirmək üçün müxtəlif peşə kurslarına və yaxud da peşə məktəblərinə üz tuturlar. Amma hal-hazırda təbii ki, onlar üz tuta bilməyəcəklər. Siz peşə məktəblərinə bəli, məlum səbəblərdən gedə bilməyəcəksiniz. Amma bilirsiniz ki, Mədəniyyət kanalından məhz məktəblilər üçün müxtəlif fənlər üzrə teledərslər yayımlanır ki, hal-hazırda bu peşə təhsili üzrə çalışan tələbələr üçün də eyni qaydada teledərslər yayımlanır Mədəniyyət kanalından. Odur ki, siz elə izləyib, bax, oradan öz təhsilinizi davam etdirə bilərsiniz. Ölkədə koronavirus təhlükəsinin yayılmasının qarşısını almaq məqsədi ilə peşə təhsili müəssisələrində təhsil alanlar üçün teledərslər keçirilir. Həmin dərslər Azərbaycan televiziyasının mədəniyyət kanalında yayımlanır. Peşə təhsili üzrə təqdim olunan teledərslərin əsas məqsədi həm praktiki, həm də nəzəri biliklərin təqdim edilməsindən ibarətdir. Bu hazırlanan teledərslər, bu materiallar həm Təhsil Nazirliyinin, həm də Peşə Təhsili üzrə Dövlət Agentliyinin sosial media səhifələrində də yer alacaq ki, həm tələbələr, həm bu istiqamətdə maraqlı olan şəxslər öz biliklərini artırsınlar və bu istiqamətdə daha da geniş təcrübə əldə etmiş olsunlar. Hazırda televiziyada daha çox tələb olunan fənlər tədris edilir. Çəkdiyimiz video materiallar daha çox IT istiqaməti, avtomobil istiqaməti, eyni zamanda aşbaz, qənnadçı, şirniyyatçı və həmçinin dərzi, bərbər kimi ixtisasları əhatə edir. Növbəti etapda bu ixtisaslardan səvayı digər istiqamətlərin də genişlənməsi hazırda tərəfimizdə nəzərdən keçirilir. Teledərslər tədris aparan müəllimlər tərəfindən hazırlanır. Həmin proqramda fən müəlliminin qısa izah və təlimatları ilə tələbələrə öyrədilir. Asiman Aslanova, Allah Şükürverdiyev, Nuray Mustafa, Tele Səhər.